4 il əvvəl qardaşının arvadı ilə yaşadığı eşqlə gündəmə gələn Manchester United-in oyunçusu Ryan Giggs yeni eşqə başlayıb. Axşam az xəbər verir ki, futbolçu bu dəfə özündən 15 yaş kiçik sevgilisi ilə gündəmdədir. 45 yaşındakı Giggs'in yeni yarı Manchester'in məşhur DJ Helen Stelling Holt olduğu ortaya çıxıb. Cütlük ötən ay Marmaris'də toyu olan Rio Ferdinand'ın toyuna da birlikdə qatılıblar. 30 yaşında olan gözəl həm də idmanla məşğuldur. Qeyd edək ki, Ryan qardaşı Rihord'un arvadı ilə münasibətdə olmuşdur. Həmin xəbərdən sonra İngiltərə mediyası futbolçunun ünvanına tənqidi yazılar yazıb. Həmin vaxtlar futbolçu çətin günlər yaşamış və ailəsi tərəfindən rədd edilmişdir.